Həsənov İlham Gülbalaoğlu 6 may 1976-cı ildə Ağstafa rayonunun Xətai kəndində dünyaya göz açmışdı. 1983-cü ildə Yenigün kənd orta məktəbini bitirdikdən sonra zabit olmaq arzusu ilə sənədlərini Bakı Ali Birləşmiş Komandirlər Məktəbinə verir. Lakin həmin il Ali Məktəbə daxil ola bilmir. O, ruhdan düşmür. Bir qədər də hazırlaşıb, Bakı Yüngül Sənaye Texnikumunun Ağstafa filialına daxil olur. 1994-cü ilin sentyabrında Milli Orduya çağırılır. Bakıdakı hərbi hissələrinin birində xidmətə başlayır. O, tez bir zamanda əsgər və zabitlərin böyük hörmətini qazanır. Hərbi təlim yarım il çəkir. Sonra cəbhə. Təzə təyinat yerində İlham öz döyüş hazırlığını daha da təkmilləşdirməyə yenicə başlamış idi ki, məlum mart hadisələri onun planlarını yarımçıq qoydu. 1995-ci ilin 13 martında bir qrup silahlı dəstə xəyanət yolunu tutaraq dövlət çevrilişinə cəhd göstərdi. Təbii ki, dövlətçiliyimizin naminə bu cəhdin qarşısını vaxtında alınmalı idi və alındı da. Artıq mart ayının 17-sində qiyamçı dəstə tamamilə təksilah edilmişdi. Çox təəssüf ki, bu çətin əməliyyat neçə-neçə vətən oğlunun qanı bahasına başa gəldi. Həmin qarşı durma və öz vətəndaşlıq borcunu vicdanla yerinə yetirən İlham Həsənov qarşı tərəfdən atılan gülləyə tuş gəldi. Subay idi. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Həsənov İlham Gülbala oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdi. Ağstafa şəhərində Şəhidlər Xiyabanında dəfn edilmişdi. Ağstafa rayonunda adına küçə var.